Kaş ki daha asan olsun yerine, daha yaxşı olmalıyam, daha çox çalışacağam, mən bacaracağam, düşüncəsindən yola çıx. Xəyal qurduğun zaman heç nəyin asan olmayacağını bil. Çox çalışmalısan, çox öyrənməlisən, asan olmayacaq, ancaq sən bacaracaqsan. Səhv etməkdən qorxma, getdiyin yolda, atdığın addımda çətinlik olacaq, bəzən yıxılacaqsan, səhv edəcəksən, amma qorxma, çünki sən qalxacaqsan, kiminsə səni qaldırmasını gözləmədən bunu edəcəksən, bunu özün bacaracaqsan, bunu özün bacarsan, bir daha yıxılmayacaqsan. Yeni addımlar atdığın zaman insanlar danışacaq. Zaten insanlar həmişə danışır, onlar danışmağa bir şey taparlar. Sən bunu edə bilməzsən, bu sənlik deyil, vaxtını itirirsən deyildiyi zaman heç kimi dinləmə. Bir xəyalın var, onu qorumalısan. İnsanlar bir şeyi edə bilməyəndə sənə də edə bilməyəcəyini deyərlər. Əgər bir şeyi istəyirsənsə get və et. Hər gün yeni bir gün, hər an yeni bir an, hər səhər yeni bir başlanğıc, get və onlara nə edəcəyini göstər. Sən gücə sahibsən. Güc yeniliklər yaradır, güc xoşbəxtlik yaradır. Sahib olduğun güclə həyatı azad və sevgi dolu edəcəksən. Get və et, indi və burada et.